Salam tarixin tozlu səhifələrinin izləyiciləri. Bugün birlikdə öyrənəcəyimiz mövzu isə Manna dövlətidir. Şəkildə görüldüyü kimi Manna dövləti Cənubi Azərbaycan ərazisində Urmiya gölünün cənub hissəsində yaranmış ilk dövlət qurumu idi. Daha doğrusu desək, ilk quldar dövlət qurumu idi. Manna quldar dövləti olmasına baxmayaraq, Yaxın Şərqdə yaranmış quldar dövlətləri kimi quldarlıq funksiyası Manna ərazisində bir o qədər də inkişaf etməmişdi. Qul əməyindən Yaxın Şərqdəki ölkələr kimi istifadə etmirdi. Manna adına ilk dəfə eramızdan əvvəl 843-cü ildə Assuriya hökmdarı 3-cü Salmanasarın daş kitabəsində rast gəlinir. Sənnamələrdə qeyd olunan yazıları araşdırarkən bizə məlum olur ki, Manna ölkəsinin paytaxtı İzirdu şəhəri idi. Manna dövlətinin ən qüdrətli və ən nüfuzlu hökmdarı isə İranzu olmuşdu. İranzu mərkəzləşmə siyasəti aparırdı. Urartunun işğal etdiyi Manna torpaqlarını geri qaytardı. Manna vilayətlərini mərkəzi hakimiyyətə tabe etdi. Ölkədə canişinlik sistemi yaratdı. Suriya ilə müttəfiqlik qurdu. Eramızdan əvvəl 719-cu ildə İranzunun ölümü nəticəsində hakimiyyətə onun böyük oğlu Aza gəldi. Aza hakimiyyətdə çox az qaldı. Eramızdan əvvəl 716-cı ildə suiqəst nəticəsində öldürüldü. Eramızdan əvvəl 716-cı ildə İranzunun birinci oğlu Aza suiqəst nəticəsində öldürüldükdən sonra isə hakimiyyətə İranzunun ikinci oğlu Ulusu gəlir. Bəzi mənbələrdə göstərilir ki, Ulusunun hakimiyyətə gəlməsində Urartu hökmdarı 1-ci Rusanın böyük əməyi var idi. Bu səbəbdən Ulusu hakimiyyətə gəldikdə bir neçə vilayətləri və qalaları Urartu hökmdarı 1-ci Rusiyaya təhvil verdi. Bundan xəbər tutan Assuriya hökmdarı 2-ci Sarqon eramızdan əvvəl 715-ci ildə Manna üzərinə yürüşə keçdi. O, Piyamçı Dayakbu və 1-ci Rusanı məğlub etdi. 2-ci Sarqonun yürüşündən xəbər tutan Ulusu dağlara çəkilərək canını qurtarmaq istədi. Lakin Sarqonun Mannanın əsas vilayətlərindən biri olan Zamua və paytaxt İzirdunu tutması və onun yandırmasından xəbər tutduqdan sonra dağlardan enərək 2-ci Sarqondan əfv elədi. 2-ci Sarqon onu bağışladı və yenidən Manna hökmdarı təyin etdi. Və işğal edilmiş torpaqları Mannaya geri qaytardı. 2-ci Sarqon eramızdan əvvəl 714-cü ildə Manna, Midiya və başqa ərazilərə yürüşə çıxdı. Yürüşünün əsas məqsədi isə Mannanı tamamilə Urartu təcavüzündən xilas etmək, Mannada Assuriyanın mövqeyini gücləndirmək və Mannadan Assuriya xəzinəsinə gələn xəracı vaxtı-vaxtında gəlməsini təmin etmək idi. Eramızdan əvvəl 7-ci əsrin əvvəllərində Azərbaycanın ərazilərinə Türkmənşəyi Kimmer, İskit, Sak tayfaları məskən saldı. Bu tayfalar Qaradəniz sahillərindən və Kırım yarımadasından gəlmişdilər. Onlar Urartu ilə Manna dövləti arasında yerləşərək, eramızdan əvvəl 7-ci əsrin ortalarında İskit padşahlığını yaratdılar. Padşahlığın ən görkəmli hökmdarı isə Tuqdamı olmuşdu. Manna hökmdarı Axşeri xarici siyasətini dəyişərək Suriya tabiliyindən çıxdı. Axşeri bu ərazilərə yeni gələn İskitlərlə qarşılıqlı əlaqələrə girərək illik olaraq Assuriya xəzinəsinə köçürdülən xəracı Assuriyaya göndərmədi. Bundan qəzəblənən Aşurbanibal Mannaya hücum edərək əhalinin var dövlətini talan etdi və İzurtu şəhərini dağıtdı. Qəzəblənən əhali qiyam qaldıraraq Axşerini öldürdülər. Hakimiyyətə gələn Uvalli Assuriya ilə ittifaqı yenidən bərpa etdi. Uvallidən sonra hakimiyyətə gələn hökmdarlar da Assuriya ilə ittifaqa sadiq qaldılar. Eramızdan əvvəl 616-cı ildə Assuriya, Midiya və Yeni Babilistan tərəfindən hücuma məruz qaldığı zaman Manna Assuriya ilə müttəfiqlik əlaqəsinə sadiq qaldı. Assuriyanın varlığına son qoyulmasından sonra Manna da öz müstəqilliyini qoruyub saxlaya bilmədi. Eramızdan əvvəl 590-cı ildə Midiya ilə birləşdi. Bu da son, əziz dostlar. Eramızdan əvvəl 9-cu əsrdə yaranmış və
Və eramızdan əvvəl 590-cı ildə süquta uğramış Manna dövlətinin çox qısa tarixini birlikdə incelədik. Gələn görüşlərə qədər.